daha bir ötürme ve gol! Yasin Benzia! Yasin Benzia istiqamətində Benzia daha tez çatdı. Qapı qarşısına ötürmə, cicə buraxır. Zubin! Yasin Benzia, Benzia və top qapıda aralı keçir ama. Elvin Cəfər Quliyev yerli ötürür Benzia və top geri qayıdır. Bayramov, Benzia dərhalandıradı, əla hərəkət, yenidən Yasin Benzia, Raytala qarşısında, Benzia, Allah donu, qapı qarşısında ötürmə, Zubin! Elvin, cərbə meydançasında, öz cərbə, top geri qayıtdı, qapı tirin, qapı tirin. Benzia, Benzia topla irəliyir, Benzia və...